Sırada tarixin bugünüdür. 11 yılda baş verenlerden agah olacaksınız. Dikkatinizi bize yöneldin. 11 iyul Dünya Əhali Günüdür. Bu günü 1989-cu ildə BMT-nin əhali problemlərinin həllinə yardım göstərən Əhali Fondu təsis edib. Məqsəd dünya əhalisinin məsələləri ilə bağlı məlumatı artırmaq, insanların problemlərinə xüsusi diqqət yetirmək və ümumi inkişafa nail olmaqda. Azərbaycanda əhalinin məsələləri daim diqqət mərkəzindədir. Bu sahədə dövlət siyasətinin əsas məqsədi demografik proseslərdə yaranan mənfi meylləri aradan qaldırmaqla ölkənin inkişaf strategiyasına uyğun olaraq əhalinin kəmiyyət, keyfiyyət artımını təmin etməkdir. Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə Azərbaycan Respublikasının dövlət miqrasiya proqramı təsdiqlənib. Bu proqram çərçivəsində dövlətimizin başçısının müvafiq fərmanına əsasən dövlət miqrasiya xidməti yaradılıb. 2006-cı il dekabrın 28-də isə insan hüquqlarının müdafiəsi üzrə milli fəaliyyət planı təsdiqlənib. Şirini sevənlər iyulun 11-də Ümumdünya Şokolad Gününü qeyd edirlər. Şokolad günü ilk dəfə 1995-ci ildə fransızlar tərəfindən düşünülüb. Amma şokoladı ilk dəfə Azteklər hazırlamağa başlayıb və onu Allahların qidası adlandırıblar. İspaniya konkistadorları isə şokoladı Avropaya gətirərək ona qara qızıl adı verib. Bu ləzzətli təamdan fiziki gücü və dözümlüyü artırmaq üçün istifadə ediblər. Kübar cəmiyyətinə mənsub olmayan adi insanlar şokoladı 20-ci əsrin əvvəllərində sənaye istehsalı vüsət alandan sonra dadıblar. Müasir müəyyən edib ki, şokoladın tərkibində istirahətə və psixoloji bərpaya kömək edən elementlər var. Şokoladın tünd sortları xoşbəxtlik hormonu deyilən endorfinlərin ifrazını tənzimləyir. Endorfinlər həz mərkəzinə təsir edərək əhvalı yaxşılaşdırır, orqanizmin tonusunu yüksəldir. Bəzi fərziyyələrə görə xərçəng əleyhinə effektə mali olan şokolad qocalma prosesini ləngitməyə qadirdir. Lakin alimlər şokoladın çəkini azaltma xüsusiyyətlərini yekdilliklə inkar edirlər. Yaxşı məlumdur ki, şokolad bəsləyici maddələrlə, o cümlədən yağlarla və deməli kalorilərlə zəngindir. 11 iyul şair, dramaturq, tərcüməçi, Azərbaycan ədəbiyyatında romantizm cərəyanının nümayəndəsi Abbas Səhhətin anım günüdür. Abbas Səhhət 1874-cü ildə Şamaxıda ruhani ailəsində dünyaya gəlib. 1894-cü ildə İrana gedib, Məşhəd və Tehran şəhərlərində tibb təhsili alıb. 1901-ci ildə Şamaxıya qayıdan Abbas Səhhət tədricən həkimlik sənətindən uzaqlaşaraq məktəblərdə, daha sonra Azərbaycan dilində dərs deyir. Məhz bu dövrdən etibarən ədəbi fəaliyyətə başlayır. 1903-cü ildən məqalələri Şərqi Rus qəzetində çap olunur. 1905-ci ildə Yeni Poeziya Necə Olmalıdır adlı məqaləsi, daha sonra Poetik Nitq, Azadlığa Məthiyə, Oyanışın Səsi şeirləri işıq üzü görür. Yer üslublu məktəblər ideyasının yorulmaz müdafiəçisi olan Abbas Səhhət, Professor Əli bəy Hüseynzadənin banisi olduğu Azərbaycan romantik ədəbiyyatı cərəyanına qoşulur. 1912-ci ildə şairin öz şeirlərindən ibarət Sınıq Saz və Avropa şairlərindən etdiyi tərcümələrdən ibarət Qərb Günəşi adlı şeirlər toplusu işıq üzü görür. Bir qədər sonra Əhmədin Şücayəti adlı poeması, 1916-cı ildə isə Şair, Şeir Pərisi və Şəhərli adında romantik poeması nəşr olunur. Abbas Səhhət fəal maarif və mədəniyyət xadimlərindən olub. Məktəb, kitabxana açılmasına çalışıb, Mahmud Bəyovla birgə Yeni Məktəb, 3-cü il, Türk ədəbiyyatına ilk qədəm dərsliklərini yazıb. Onun ən mühüm xidmətlərindən biri Mirzə Ələkbər Sabirin əsərlərini toplayıb, ilk dəfə Hopopnamə adı ilə nəşr etdirib. Əsərləri xarici dillərə tərcümə olunub. İyul Azərbaycan kino rejissoru, kino operatoru, ssenaristi, Azərbaycan xalq artisti Rasim Ocaqovun anım günüdür. Rasim Ocaqov 1933-cü il noyabr ayının 22-sində Azərbaycanın Şəki şəhərində anadan olub. 1951-1956-cı illərdə Moskvada kino operatorluq təhsili alıb. Daha sonra Azərbaycan Dövlət İncəsənət İnstitutunun rejissorluq fakültəsini bitirib. 1956-cı ildən Azərbaycan film kino studiyasında quruluşçu operator, 1973-cü ildən quruluşçu rejissor işləyib. 50-ci illərin sonlarında Bakı kino studiyasında ilk çəkilişlərlə başlayıb. 1957-ci ildə ilk dəfə operator kimi Bir Məhəlləli İki olan filmini lentə alıb. Onun Böyük Ürəyi filmi Rasim Ocaqovun ilk sərbəst işi idi. Ondan sonra lentə aldığı Əsl Dost, Bizim Küçə, Mən Rəqs Edəcəm, Sən Niyə Susursan və Skripkanın Sərgüzəşti filmlərində Rasim Ocaqov Azərbaycan kinosunda operatorluq sənətinin ən layiqli nümunələrini yaradıb. Rejissor kimi ilk işi 1975-ci ildə yarımçıq qalmış Gəncəbasarlı Qisasçı filmini tamamlamaq olub. Onun
ikinci rejissor işi Tütək Səsi filmi olub. Tütək Səsi öz orijinal səhnələri, çəkiliş manerası, mövzunun bədi həlli baxımından Azərbaycan kinosuna xeyli yeniliklər gətirib. Bundan sonra çəkdiyi Ad Günü, Bağlı Qapı, Özgə Ömür, Park, Ölsəm Bağışla, Həm Ziyarət, Həm Ticarət, İstindak filmlərində Rasim Ocaqov müasirlərinin əsl obrazını yaratmaqla tamaşaçıları ətrafa diqqətlə yanaşmağa, cəmiyyətdə baş verən neqativ hallara göz yummamağa çağırır. Təhminə, Otel Otağı kimi son filmlərində də ciddi mövzulara toxunur. Yenə də insanın ətraf aləmə münasibəti mövzusundan söhbət açır. Rasim Ocaqov 2006-cı il iyulun 11-də Bakıda dünyasını dəyişib.